Ruslarda bir yaxşı söz var. Deyir, осуждать, ikinci söz də var. Рассуждать. Biz осуждать-da çox otururuq. Ya özümüzü, ya özgəni. Qınamaqda. Amma ikinci söz düzdür. Рассуждать, düşünmədə oturmaq lazımdır. Bizim insanlara deyəndə ki, heç kimdə günah görməyin, deyir, hə, bütün günahlar məndədir. Deyirəm, yox, orada da deyir, bə hardadır? Deyirəm, o sizin beyninizə yeridilib ki, mütləq kimdəsə günah var. Sən onu ilə heç yana çıxa bilmərsən. Günahı özgədə axtarsan, təkəbbürün gələcək. Günahı özündə axtarsan, cahilliyə düşəsən. Bunların heç biri həll deyil. Bilmirəm ifadə edim. Gördün. Onda siz deyirsiniz. Dərkini keç. Gördün, başa düşdün, burax. Saxlama. Dərsini keç də. Sən bu, mənim üçün bu həyat dərs yeridir. Bu nə mükafatdır, nə döyməkdir, nə söyməkdir, nə cəzadır. Dərs yeridir. Dərsini alırsan, rahatlayırsan.